Kort. Deməli yoldaşlar, bunun axırıncı dəfə iqlimin dediyi, təbii zonaların dediyi, amma bir də təbii zonalardan bizə sizə bir söz deyim. Laplat ovalığında Pampa təbii zonası yerləşir. Çöl təbii zonasıdır. Şimali Amerikadan fərqli olaraq ancaq subtropikdədir. Amma Şimali Amerikadan çöllər həm mülayimdəydi, həm də subtropikdəydi. Çöl təbii zonası Pampa qara torpaqlar, qırmızı qaradır bax bunda. Rütubət çoxdur deyə, qırmızı qaradır. Bir də bax bu cənub qurtaracağı var. Ha, bura yerləşib yüksəklik qurşağında yerləşir. Qarışıq meşələrə rast gəlinir bax bu hissədə. Yadınızda saxlayın. Bir də burada fiord tipli sahillər var. Fiord tipli sahilləri biz genelde öyrənmişik Kanada ilə Skandinaviya deməkdir. Bax buranı yadınızda saxlayın. Fiord tipli buzlağın yaratdığı dik sıldırımlı körfəzlər. Fiord tipli sahillər var. Cənub qərb hissədə bunu da unutmayın. Deməli materikin Materikin şimaldan uzgar nöqtəsi yerləşir Kolumbiyada. Subekvatorial iqlim qurşağında yerləşir. Materikin şimaldan uzgar nöqtəsi Galina. Subekvatorial iqlim qurşağında yerləşir. Dəyişən rütubətli meşələrdə qırmızı torpaqlarda yerləşir. Şərqdən uzgar nöqtəsi Cabo Branco Braziliyada yerləşir. Dəyişən rütubətli meşələrdə yerləşir. Cənubdan uzgar nöqtəsi Frauer Çilidə yerləşir. Mülayim iqlim qurşağında yerləşir. Yüksəklik qurşağında yerləşir. Qərbdən uçqar nöqtəsi Parinyas yerləşir Peru dövlətində. Tropikdə, səhra və yarım səhrada boz-boz qonur torpaqlarda yerləşir. Daxili sularına gələndə deyirik ki, Cənubi Amerika dünyanın ən rütubətli materikidir. Niyə dünyanın ən rütubətli materikidir? Çünki çox yağış düşür. Niyə çox yağış düşür? Çünki passat küləkləri okeanlardan gəlib. Amma Afrika materikinə passatlar əsasən quru üzərindən gəldiyinə görə, yəni Cənubi Amerika materiki kimi rütubətli ola bilməyəcək. Və passatlar da Cənubi Amerika materikinə rahatcana daxil olur, yoldaşlar. Passatlar da Cənubi Amerika materikinə rahatcana daxil olur. Çünki qarşısını kəsəcək heç bir maniyyə yoxdur passatların Cənubi Amerika materikində. Yəni dağlar yoxdur. Deməli yoldaşlar, Cənubi Amerika materikində meyilli çox, rütubət kifayət qədər olduğundan göl şəbəkəsi seyrək, çay şəbəkəsi isə sıxdır. Cənubi Amerika materikinin ən böyük gölü Maracaibo gölüdür. Lagun mənşəlidir, limon mənşəlidir, şor suludur. Burada Katatumbo möcüzəsi var. Deməli, metan qazı bataqlıqdan qalxır, alt dağlarından gələn hava kütlələri ilə toqquşur. Şimşək çaxır, ildırım çaxır. Gəmilərə təbii mayak rolunu oynayır. Yadınızda qalsın, Katatumbo möcüzəsi deyirlər. Titikaka gölü 3812 metr hündürlükdə yerləşir. Tektonik mənşəlidir. Popo gölü tektonik mənşəlidir. Titikaka dünyanın ən hündür dağ gölüdür. Bolivya ilə Peru arasında sərhəddə yerləşir. Unutmayın bunu da. Göllərlə işimiz qutardı. Gəldik çaylarına. Sahil okeanı özəsinə aid olan ilə əhəmiyyətli çayları yoxdur. Əsasən xırda, cürsulu, meyilli, böyük hidrenej əhəmiyyəti böyük olan çaylar olacaqdır. Dib eroziya bu şəkilli yataqlara malik olan asnalalı, şəlaləli çaylar olacaq. Atlantik okean relieflə bağlı meyilli Atlantik okeana tərəf olduğuna görə əsas çaylar Atlantik okeana tərəf getmişdir. Magdalena çayı şimal istiqamətdə axır. Kolumbiyadan axır. Orinoco çayı. Orinoco çayının çunun qolu üzərində dünyanın ən hündür Anhel şəlaləsi 1054 metr hündürlüyə malikdir. Orinoco çayı mənsəbində deltaya vurur. Amazon çayı. Amazon çayı dünyanın ən bozulu çayıdır. Amazon çayının sol qolu Rio Negro çayıdır. Amazon çayı Maranyon və Ucayali qollarının birləşdiyi yerdən hesablanır. Madeira qolu var. Tapojos qolu var. Nə bilim, sonra burada Jurua qolu var, sağ qollarıdır. Sonra Amazon çay mənsəbində estuar yaranır. Bor hadisəsi olur. Bor hadisəsi qabarma olana qədər, çəkilmə olana qədər burada deməli deltada yarana bilir. Bor hadisəsi qabarma çəkilmə estuarinin formalaşmasına səbəb olur.
Sonra burada Tocantins çayı var, Brezilya eyalasından başlayan. San Francisco çayı var, Brezilya eyalasından başlayan. Parana çayı var, Brezilya eyalasından başlayan. Paraguay çayı var, Brezilya eyalasından başlayan. Yani Parana çayını vurguluyoruz, Uruguay çayını vurguluyoruz. Bunlar da nerede? Estuar yaradan çaylardır. Bu oldu bizim Cenubi Amerika materikimizin neyi fizikisi. Geldik Cenubi Amerika materikinin iktisadisine. Demeli yoldaşlar, Cenubi Amerika materikinin iktisadisinden danışan zaman nelere dikkat getirecek? Bak bu Meksika'dan yüz aşağı. Hamısına diyeceğim Latin Amerikası. Demeli Şimali Amerika'da, Meksika ve Merkezi Amerika'da yerleşen devletler, Karib öznesi devletleri, bir de Cenubi Amerika'nın devletleri, bunlar birleşir, yaradı. Ne yaradı? Latin Amerika'sı. NAFTA Şimali Amerika ülkelerinin birliğiydi. Aladi Cenubi Amerika, Latin Amerika'sı ülkelerinin birliğiydi. Meksika hem NAFTA'ya hem de Aladi'ye dahil olan yegane ülkedir, bilirsiniz. Demek dedim ki Meksika'dan yüz aşağının hamısına Latin Amerika'sı diyeceğim. 33 tane inkişaf etmekte olan ölçe var burada. Yeni sanayileşmiş ölçeleri de var burada. Meksika, Brezilya, Arjantina, Çili'nin kısmında Uruguay'da buranın emiri dahil edirik. Venezuela'da evveller yakışıydı. Son dövürlerde iktisadi böhran Venezuela'nın emiri çöktürdü. Demeli yoldaşlar, Latin Amerika'sı niye dedim? İspan ve Portugal, yani Latin dilinde danışırlar esasen buna göre. Brezilya'da Portugal dalanlarında İspan dili, ne bileyim Fransız dilinin, Portugal dilinin, Keçua dilinin Peru'da mesela olduğunu vurgulayacak. Mesela Guyana'da Fransız dilidir. Fransa Guyana'sı deyirler buna. Bunları yadınızda saklayın. Sonra, demeli yoldaşlar, Meksika'dan merkezi Amerika'ya kadar, yani Panama'ya kadar daha doğrusu. Bura merkezi Amerika ölçeleri deyirler. Merkezi Amerika ölçeleri Meksikanı'sı, Guatemala'dı, Belize'di, Honduras'dı, Salvador'dı, Nikaragua'dı, Costa Rica'dı, Panama'dı. Bunlara banan ölçeleri deyirler. Yadda saxlayın, banan ölçeleri deyirler. Bunlar dünyaya banan ixracıyla fərqlənirlər. Bananın vətənidir deyə. Brazilya en çok banan satan ölkədir. Ama bak bunu karıştırmayın. Meksika yeni sənayeleşmiş ölkədir. Meksikada neft kimya sənayesi var. Meksikanın nə bilim elektronikası, Meksikanın təyyarəsi, Meksikanın gəmisi, Meksikanın avtomobili. Yani Meksikada var olu var deyirsiniz. Her şeyi var Meksikanın. Sonra Meksikada yaşıl inqilabı vurguluyorsunuz. Yeni sortların bitkicilikdə əldə etməsini neynirsiniz? Vurguluyorsunuz, yadınızda qalsın. Yaxşı mı? Teşekkür yaxşı yoldaşlar. Deməli, sonra burayla bağlı. Bax, neft qaz deyəndə ümumiləşdirirəm. Meksika deyəndə, Venezuela deyəndə, Ekvador deyəndə, neft qaz deyəndə. Daş kömür deyəndə, Kolumbiya deyəndə. Qalay Wolfram deyəndə, Bolivya deyəndə. Demir filizi deyəndə, Venezuela ilə Brazilya deyəndə. Nə var idi burada? Fizikidə dedim hep, Guyana yerləşi, Brazilya yerləşi. Yaxşı. Demir filizi deyəndə, bunları deyəndə. Yamayka ilə Haitini, Venezuela'nı deyəndə, Surinamı, Guyana'nı deyəndə, boksit deyəndə. Kuba'nı deyəndə, nikel deyəndə, kromit deyəndə. Kuba'nı deyəndə, nikel deyəndə, kromit deyəndə. Yaxşı. Bunları yadınızda saxlayın. Sonra canım size ne desin burayla bağlı? Venezuela ile Ekvador OPEC'in üzvüdür. Bunu yadınızda saklayın. Peru'da, Çili'de, Meksika'da mis ehtiyatı olacak. Brazilya'da uran olacak. Brazilya'da demir filizi olacak. Brazilya'da boksit olacak. Brazilya'da kahve olacak. Brazilya'da banan olacak. Bunları unutmayın. Brazilya dünyaya en çok kahve satan ülkedir. Brezilya kahvesini daha çok ABŞ'a satır, yadınızda kalsın. Buradan size bir söz deyirəm, onu yadınızda saxlayın. Kakao'nun vətəni Şərqi Afrika, Etiyopya'nın kahva şəhəridir. Yox, kahvenin vətəni. Kakao'nun vətəni Latin Amerikasıdır. En çok kahve satacak Brezilya, Latin Amerikası. En çok kakao satacak Qərbi Afrika, yaxşı. Deyim ki, qəhvənin vətəni Afrikadır, ən çoxun satdarı Latin Amerikası. Kakanın vətəni Latin Amerikadır, amma ən çox satdarı Qərbi Afrika. Başa düşürüz, hərəsi öz vətənindən qıraqdan eləyəcək, daha çox satılacaq, yadda saxlayır. Demək, dəmir filizi deyəndə Brazilya ilə Venezuela'nı vurguladı. Guyana yaylası ilə Yamayka'da, Guyana yaylası ilə Yamayka'da, Haiti'də boksiti vurguladı.
Ha, bir de bir şey diyeyim size. Tabii gübre olan selitranın Atakama Seharası'nda 98% Sili'de yerleşir. Bunu da yadınızda saklayın. Brezilya'sı, Meksika'sı, demel Meksika, Brezilya, Argentina'sı dedim bunların içinde en yüksek inkişaf etmişidir. Bunların her üçünün özünün avtomobilinden tut, teyaresinden tut, gemisinden tut, yani kimya sanayisinden tut, neyi deseniz var. Hususiyle Argentina bunların içinde en vahşi olanıdır. Ama burada sanayi monosentrikliği, inkişaf etmekte olan ölçülere has olandır. Sanayi şehri, liman şehri, iktisadi şehri esasen portlarda, paytaxtlarda neyin yerleşir monosentrikliği. Monosentrik esasen Meksika'da, Brezilya'da, Argentina'da özünü neylemiş olacak? Göstermiş olacaktır. Latin Amerika'sı dünyaya esasen ihraç edecek kahve, kakao, banan, sonra pambık, bir de şeker kamışı. Bilirsiniz ki Brezilya şeker kamışından tabii biyo yanacak elde edilir. Biyo etanoldan nedir? Bir istehsalı 45% Brezilya payına düşürdü. Şeker kamışından elde edildi. 44,7% ABŞ'ın payına düşürdü. ABŞ ise neden elde edildi? Gargıdalıdan elde edildi, yadda kalsın. Demeli yoldaşlar, bir de size ne diyeyim? Bak burada Amazon hövzesi arazileri mesela bunlar az meskunlaşmış arazilerde Amazon çay hövzesi diye, Paraná çay hövzesi diye, Paraguay çay hövzesi diye. Bunlar az meskunlaşmış arazilerdir. Bak Orinoco çay üzerinde Guri sesi var. Paraná çay üzerinde Itaipu sesi var. Paraguay ile Brezilya'nın da 10% Brezilya'nın da 90% Paraguay'ın enerjisini temin ediyor. Su elektrik istasyası. Sonra ne diyeyim size? Ha, Panamerika şosesi var. Panamerika şosesi ABŞ'tan başlayır Buenos Aires'e kadar, Arjantin'e kadar. Bir de Trans Amazon magistralı var. Trans Amazon magistralı Brezilya'nın Recife'sinden Peru'nun Lima'sına kadar nedir? Amazon'u benimsemekte seçilmiş bir magistraldır. Yani Latin Amerikası'yla bağlı mənə elə gəlir ki, düşebilecek, düşme ihtimali olan şeyleri size deyim. Bir de bunu kombinleştireyim. Brezilya'dan taşınanda demir filizi deyirsən. Karib hövzəsindən Surinam'dan Guyana'dan taşınanda boksit deyirsən. Appalas'tan taşınanda taş kömür deyirsən. Ha, hiç onu dememiştim. Mesela ABŞ inkişaf etmiş ölkelerden farklı olarak Fransa'nın ABŞ'taydı. Saldı menfiydi. Niye? ABŞ öz kan malını gelecek nesillere saklıyor. Düzdür. ABŞ öz kan malını gelecek nesillere saklıyor. Çoklu miktarda kan mal alır. Ona göre saldosu ne olacak? Menfi olacak, bunu unutmayın. Yaxşı yoldaşlar. Bu böyle. Sonra başka neyse diyelim. ABŞ'ın sattığı hammal taş kömür. ABŞ'ın taş kömürü Appalas'ta, Kentucky'de, Illinois'ta, bir de Virginia'da yerleşir. Venezuela'nın Ekvador'a neft gaz dedim, Meksika'da dahil olmakla. Peru Çili'den dedim mis taşınır. Bolivya'da dedim galay volfram var. Argentina ne demek ki? Gümüş olmalısın. Kimi anzeler bulmuşlar. Bir de Argentina'nın Uruguay mühim kent tesərrüfatıdır. Yaxşı, onu da unutmayın. Her ikisinde, xüsusilə Argentina ilk üçlükdədir qoyuna göre. Uruguay'da sütlü yetli heyvandarlık. Argentina'da intiyesi sütlü yetli heyvandarlık. Ama Paraguay'da kent tesərrüfatı ekstensifdir. Olacak etli sütlü heyvandarlık. Demeli yoldaşlar, bir gafıldan keçirik Afrika materkine. Bunların hamısını ezber soracağım. Ha. Keçirik Afrika materkine. Afrika materkinin sahesi 30,3 milyon kvadrat kilometredir. Afrika materkinin şimaldan uzak noktası Benseka'dır. Benseka, Ras Angel El Abiyat deyirlər. Cənubdan uzak noktası İğneburnu'dur. Şərqdən uzak noktası Ras Xafındır. Qərbdən uzak noktası Almadidir. Materkin sahil xətləri az girintili çıxıntılıdır. Gvineya körfəzi, Sidra körfəzi, Aden körfəzi materkin əsas girintisi. Somali Yarımadası size materkin esas neydi? Çıxıntısıdır, yadınızda kalsın. Bu böyle. Materke yakın olan materik Avrasya materikidir. Avrasya'nın Afrika'nı ayırır. Cebel-i Tarik Boğazı.
Aralık Denizi, Süveyş Kanalı, Kırmızı Deniz, Babel Mendeb Boğazı. Yaxşı mı? Madagaskar'dan ayrı Mozambik Boğazı. Afrika'nın şimaldan uzgar noktası Benseka veya Ras Angelo olan, El Abiyat olan yerleşir subtropik iklim kuşağında. Yerleşir Aralık Deniz tipinde. Yerleşir Zodyarpak meşe ve çollukta. Kahveyi torpakta. Yağıntısı düşür kışta. Dekabr, yanvar, fevralda. Cənubdan uçkar nöqtəsi olan İğneburnu'da. Yerleşir Aralık Dənizdə. Yerleşir Codyarba Meşəbə Çolda. Yerleşir Qəhvəyi Torpaqda. Yağıntısı düşür kışta. İyun, avqusta. Şərqdən uçkar nöqtəsi Rasxafın. Qərbdən uçkar nöqtəsi Almadi. Rasxafın müvafiq olarak düşür Somaliya. Almadi müvafiq olarak düşür Senegal'a. Subekvatoriyal iqlim qurşağında yerleşir. Deməli, savanna ve seyrek meşelerde yerleşir. Tundra, gleyli, savanna ve seyrek meşe, kırmızı qonur, kırmızı ferrari torpaqlarda yerleşir. Yağıntısı iyun-iyul avqust aylarında düşür. Materikin litosferinə keçək, geoloji quruluşuna keçək. Şimalı geosinkinaldı, Atlas dağları. Şərqi geosinkinaldı, Şərqi Afrika sınması. Kırmızı dəniz sahillərindən Zambezi çayının mənsəbinə qədər. Eroziya bazisinə qədər, eroziya bazisinə qədər uzanacaqdır. Bir dənə də çat gedir Kamerun vulkanına tərəf, bu istiqamətdə. Yaxşı, Şərqi Afrikadan bir dənə sınır belə deyir. Platformanın qalxanları Əhəkkər yaylası, Tibesti yaylası, Darfur platosu, Cos platosudur. Əhəkkər yaylası da Tibestiya, Darfura deyirik ki şahid dağlar, deyirik ki dendasyon düzənliklər, deyirik ki kristalli bünövrə səthə yaxındır, deyirik ki filiz mənşəli faydalı qazıntılarla zəngindir, səthin magmatik və metamorfik surlarla örtülü olmuşdur. Əhəkkərdə ən hündür zirvə Tahat dağlarıdır. Bax, miqə düşmüşdü ha bu. Bunu diqqətlə qulağınızı açın, bu zirvələri əzbərləyin. Əhəkkərdə ən hündür zirvə Tahat dağıdır. 29-2-9-1-8. Yaxşı, hərəsində 2-9, 1 biraz aldım. 2-ni biraz aldım, 1-9-u biraz aldım, 8. Nəm neyse yadında saxladım. 29-1-8. Heç olmaz. Tibesti də Yemikusidir. 34-15. Bunu da yadda saxlamaq olur. 3-4. 4 üstüne 1 gələndə 15. 34-15, hə, nə bilim nəyək. Darfur, Marra, 38-8. Bu hündürlükləri sizdən soruşacaqlar. Deməli, deməyin. Yaxşı yoldaşlar, bu oldu platformanın qalxanları oldu. Çad çökəli, Kongo çökəli, Kalahari çökəli platformanın erənləridir. Sinekilizlərdir, yadda saxlayın. Amma Həkkər Tibesti Darfur Coz antikilizlərdir, yadınızda saxlayın. Efiopiya yaylası, Şərqi Afrika yaylası, Geosinkinalda yerləşən yaylalardır, bunu da unutmayın. Şimal yarım kürəsində qalan vulkanı Kamerundur. Amma Cənubi Amerikada şimal yarım kürəsində qalan vulkanı Ruizdir. Cənubi Amerikanın bütün vulkanları qərbdədir. Həm şimalda, həm də cənubda, amma hamısı qərbdədir. Afrikanın bütün vulkanları şərqdədir. Şərqdə şimalda olan Kamerundur. Şərqdə cənubda olan Kilimanjarodur. Karasimbi vulkanıdır. Afrikanın ən hündür yeri Kilimanjarodur, 5895 metr. Ən aşağı yeri Assal gölüdür, -157 metr. Qattara çökəkliyi Misirdə -133 metr. Afrikanın relyefinə görə iki yerə böldük. Alçaq Afrika, bir də yüksək Afrika. Deməli, şimalı ilə qərbi alçaq Afrikadır, şərqi ilə cənubu yüksək Afrikadır. Alçaq Afrikada əsasən çökmə surlarıdır. Alçaq Afrikada əsasən qeyri-filiz, neft, qaz olacaq. Atlas dağları Alçaq Afrikanın ən hündür yeridir. Tubqal 4165 metr hündürlüyə malikdir. Gəldik Yüksək Afrikada əsasən magmatik və metamorfik cənubdan şərqdə. Ona görə filiz mənşəli faydalı qazıntılarla zəngindir. Afrikanın özəyi Baykalda yarandı. Kalahari Kaledon'da yarandı. Kap Əjdaha dağları hepsinde yarandı. Kimmeri'de burada dağ əmələ gəlmə olmadı. Atlas dağları ve Şərqi Afrika sınması Kaynazoy'da alt dağ əmələ gəlməsində neynədi?
yarandı, yadınızda kalsın. Yaxşı, kaynasoyda altta qəmələ gəlməsində yarandı, yadınızda kalsın. Sonra keçid aldı nəyə? Materkin iqliminə. Mərkəz isə Qivneya körfəzi sahilləri, Kongo çayı hövzəsi, Kongo çökəkliyi yerləşir ekvatorial iqlim quşağında. Təbii zonası həmşəyəşil ekvatorial meşələrdir. Torpaqları qırmızı sarı ferralit torpaqlardır. Kamerun vulkanının cənubuna Adamava dağları var. 10.000 millimetr yağıntı düşür. Ən rütubət alan yeridir. Yadınızda qalın. Cənubi Amerikada isə Braziliya dağlarının şərq ətəklərində 10.000 millimetrdən artıq yağıntı düşürdü. Ekvatorial iqlim quşağı fikir verirsiniz. Burada belə quş qoymuşam. Bu quş nəyi göstərir? Onu göstərir ki, ekvatorial iqlim quşağı burada nə edir? Qırılıbdır. Niyə qırılıb? Çünki Şərqi Afrika sınmasında hündür dağlar var, yadınızda saxlayın. Yaxşı. Və ekvator şərqə doğru öz xüsusiyyətini itirir, yerini verir subekvatora. Nə öyrəndik? Şimalında, şərqində, cənubunda subekvatorial iqlim quşağı. Şimalında, şərqində, cənubunda savanna və serin meşələrdir. Senegal çayı, Volta Niger çaylarının yuxarı axını, Çad gölü, Şari çayı, Etiyopiya yaylası, Somali yarımadası, Tana gölü Etiyopiyada yerləşən, Mavi Nil çayı onu axarlayan, hamısı yerləşir subekvatorial iqlim quşağında. Yağıntıları düşür yeni yıl avqust aylarında. Gəldik cənubuna. Zambezi çayı, Tanganyika Nyasa gölləri. Bax, bunlar isə Madagaskarın şimalı, cənubun subekvatorunda, savanna serin meşələrində, qırmızı qonur, qırmızı ferralit torpaqlarında. Yağıntısı düşür yayda. Hansı aylarda? Dekabr, yanvar, fevral aylarında düşəcək. Qalxdım yuxarı tropik iqlim quşağı. Tropik şimal yarım kürəsində başdan ayağa quru tropikdir. Başdan ayağa səhra tropikdir. Başdan ayağa kontinental tropikdir. Sual olsa qərbində niyə səhra tropikdir? Deyirsən soyuq kanar cəryanlı təsiri ilə səhra tropik yaranır. Ay müəllim, qərbi. Bu hissə niyə səhra tropikdir? Deyirsən ki, ay müəllim, okeandan uzaqlıq, materik daxili mövqe, yüksək təzyiqlənən hava, açıq səma, düz radiasiya, rütubətlənmə əmsalı kiçikdir bir, arid iqlim fiziki aşınma, kiserofit bitkilər, tikanlı bitkilər, nəyəsə də hamısı sarif edir. Deməli, əsas səbəb nə idi amma? Okeanlardan uzaqlıq materik daxili mövqe, yüksək təzyiq edən amma. Gəldik şərqində, ay müəllim, qırmızı dəniz sahillərində niyə? Səhra tropik formalaşdı. Ay müəllim deyir ki, ay bala, bax, burada nə olur? Ərəbistandan gələn passatlar, Rubəl xali böyük nəfud, kiçik nəfud səhralarından gəlir. Yaxşı, quru külək gətirir. Ona görə səhra tropik. Bildiniz niyə başdan ayağa səhra tropik oldu? Umarım ki, bildiniz. Gəldim, düşdüm cənuba. Tropik iqlim qurşağı 20-30 senlərəsində. Materikin qərbində səhra tropik, quru tropik. Görsün, ötərsən içində yazmışam ki, uşaqlar görsün. Əvvəl kontinental tropik deyirdik. İndi dəyişiblər. Səhra və quru tropik deyirlər. Yaxşı? Deməli, səhra tropik yarandı. Quru tropik yarandı. Namib soyuq bengel cəryanı yarattı, Namib səhrasını. Bəs Kalahari səhrası niyə yarandı? Okeanlardan uzaqlıq materik daxili mövqe yüksək təzyiqlənən hava açı səma düz radiasiyanın təsiri ilə yarandı. Şərqində isti Mozambik və Madagaskar cəryanları rütubətli tropiki yarattı. Ya qalxdı yuxarı subtropik iqlim quşağı, ancaq aralıq dəniz tipi, zod, yarpaq, meşə və kollar, qəhvəyi torpaqlar, yağıntısı düşür iyun, iyul, avqust, o ayın nədir? Dekabr, yanvar, fevral aylarında düşür. Yendi aşağı yenə subtropik iqlim quşağı. Materikin qərbində subtropikin aralıq dənizi. Ümid burnunda yerləşir. Nəmkaf dağlarında yerləşir. Keptanda yerləşir. Təbii zona codiyarpaq, meşə və çol. Torpaqları qəhvəyi. Yağıntı düşür qışda. Hansı aylarda? İyun, iyul, avqust aylarında, çünki cənub yarım kürəsində yerləşir. Gəldi yensiz olduğuna görə burada nə yaranmır? Hədə cənubda xeyni yıl avqust ona görə deyim, keç zəkan. Yensiz oldu, qışdı da, Araq dəniz qışdı, bir dənə Araq dənizlədi yarımdır. Deməli, cənub olduğuna görə nədir? Yensiz olduğuna görə
quru tropik yaranamır. Yəni kontinental tip yoxdur burada. Cənub şərqində isti inabrını cəryanının təsiri ilə bərabər rütubətli subtropik formalaşdı. Burada çarıxdırmayın. Mozambik və Madagaskar isti cəryanları rütubətli tropiki yarattı. İnabrını isti cəryanı bərabər rütubətli subtropik neylədi? Yarattı. Nəfəsim kəsin. Gəldi indi materikin daxili sularına. Üç hövzəyə aiddir. Atlantik okyan, Hind okyan, bir də daxili axarsız hövzəyə aiddir. Deməli, Atlantik okyan, Hind okyan, bir də daxili axarsız hövzəyə aiddir. Nəfəsim kəsildiyini göstərmək istəyirəm. Daxili axarsız hövzə xırdadır. Sad gölünü, Sad gölünə tökülən Şari çayıdır. Sonra Logone çayı olmalıdır burada. Nqamao gölüdür. Nqamao gölünə tökülən Okavango çayıdır. Bunu da yadınızda saxlayın. Bunlar daxili axar sözlər. Hind okeanı deyək canımız qutarsın, balacan. Burada bir Zuba çayı olmalıdır. Cənub tropikini iki dəfə kəsib keçən Limpopo çayını vurguluyuruq. Bir də Zambezi çayını vurguluyuruq. Hind okeanına tökülən ən uzun çay Zambezi çayıdır. Cənubun subekvatorunda yerləşir. Dekabr, yanvar, fevralda gürsülü olur. Üzərində Victoria və Gonye şəlalələri yerləşir. Gəldi Atlantik okyanı özəsində. Ən uzun çay Nil çayıdır. Deməli, Nil çayı Victoria gölündən başlanğıcını götürür. Nil çayının qolu Mavi Nil çayı var. Tana gölündən başlanğıcını götürür. Tana gölünə xarlı eləyir Mavi Nil çayı. Deməli, yoldaşlar, nə deyirsiniz? Nil 6671 dünyanın ən uzun çayıdır. Üzərində Asuan, Victoria su anbarları var. Mənsəbində delta yaradır. Suvarma əhəmiyyətlidir. Məskunlaşma çoxdur. Yadınızda qalsın, bunun deltasında deyək. Yaxşı, suvarma əhəmiyyətli böyük məskunda torpaqlar var. Unutmayın. Bu belə. Gəldik sonra Senegal çayını deyirik. Qərb istiqamətdə axır, şimal qərbə gedir. Volta Niger çayları cənuba axır. Qivneya körfəzinə tökülür. Volta Niger çaylarının şimalı subekvatoriyaldır. Cənubi ekvatorial iqlim qurşağıdır. Kongo çayı ekvatora iki dəfə kəsib keçən çaydır. Kongo çayının sağ qolu deyəndə Ubangini deyilə. Sol qolun deyəndə Kasayini deyilə. Üstündə Livingstone, Stanley, Portanfel, Wisman şəlalələri yerləşir. Kongo çayı estuari qalanları delta yaradır deyilə. Oranj çayı qərb axır. Narıncı çayda deyirlər oranj çayına. Oray say, deməli, qərb axır, narıncı çay da deyirlər. Atlantik okyanı hövzəsinə aid olan nədir? Çaydır, bunu da yadınızda saxlayın. Bu belə. İndi gəldi Afrikanın siyasi, deməli, baxın, yoldaşlar, Çad gölüdür, Victoria gölüdür. Bunlar Sinekilizdə yerləşən göllərdir. Tana gölü uçqun bənd mənşəli göldür. Tanganyika, Niyasa, Rudolf gölləri Qrabendə yerləşən göllərdir. Qrabendə yerləşən göllər ensiz uzun sol göllərdir. Olur yadınızda qalsın. Dərinliyi çox. Tanganyika dünyanın ən uzun şirin sulu gölüdür. Tana uçqun bənd mənşəli göldür dedik. Onda gedir. Dəsli, çox da deməli, sonra gəldi Afrika materikinin iqtisadisindən bir balaca söhbət edir. Afrika materikinin iqtisadisindən danışan zaman nə deyəcək? Afrika materikində 55-56 dənə müstəqil dövlətlər var. Bunları. Afrika materikinin deməli iqtisadisində haradasa 55-56 dənə müstəqil dövlət var. Yeni sənayeləşmiş ölkəsi Tunisdir. İnkişaf etmiş ölkəsi Cardır. Afrika materikinin bu boyda ölkəsindən bu boyda faydalı qazıntılara malik olan ölkələrinin inkişaf etməməsinin səbəbi uzun müddət bunlar fransızların, ingilislərin, italyanların, nə bilim, ispanların müstəmləkəsində olması olmuşdur. Uzun müddət, yadınızda qalsın. Aparıb bunları, deməli, parliklər deyək daha yaxşı, əkin sahələrində, plantasiyalarda işlədirdilər. Latin Amerikasında, Şimali Amerikada. Və müstəqillik verməyiblər onlara. Özdəki orada nə tər idi? Təsəvvür edin, qul bazarı deyilən orada yarandı. 1498-ci il Vasco da Gama Hindistana dəniz yolunu tapandan sonra yarandı. Onların hamısının heyvanı da, bildiniz nədir? İnsan kimi davranmıyorlar. Heyvanı yığıblar 38-40 yaşlarına qədər da, bildiniz.
bir ite yemeği özür dilerim nece verilmişler. O kaydada yemek verilmişler onlara. He. Bir rahat yaşasınlar, bir nicaha girsinler, bir təhsil alsınlar. Bütün hüquqları ellerinden almışlar onlar. Bildiniz neden? Yani 38-40 yaşında önce bunlar tamamıyla haldan düşenden, heyden düşenden sonra bunları bırakırmış cemiyete. Şimdi o, həmin o xəstə insanlardan törüyen uşaqlar ne olacak? Hələ də Afrika görsünüz, özünə gələ bilmir. Halbuki ən çox faydalı qazıntı belə deyək də, mücəvvərdir Afrika materiyi. Nə desən orada Afrika materiyində tapa, onlar yadınızda qalsın. Deməli yoldaşlar, Afrika materiyini böləcəklər Şimali Afrika ölkələri. Bunlar nisbətən yaxşıdır Şimali Afrika ölkələri. Qərbi Afrika, Mərkəz Afrika, sonra Şərqi Afrika, bir də Cənubi Afrika ölkələri var. Biraz bunların haqqında ümumi komple məlumat verəcəm sizə, yadınızda saxlayarsınız. Şimali Afrika ilə Qərbi Afrika reliefinə görə dediyi Alça Afrikaya aiddir. Alça Afrikada dedim ki, çöşmə mənşəli suxurlardır. Ona görə bunlarda nə olacaq? Qeyri-filiz mənşəli faydalı qazıntılar. Yəni neft, qaz olacaqdır. Deməli yoldaşlar, Florida yarımadasında, Atlasda bir də Nauruda demişdi fosforit var. Mərakeş də, Əlcəzair də, Tunis də, Liviya da. Bura deyəsiniz, apatit, fosforit deyəsiniz. Əlcəzair, Liviya, Misirdi, Nigeriyada, Angoladı, bunlara deyəsiniz, neft qaz. Əlcəzair, Liviya, Nigeriya, Angolanı deyəndə deyəsiniz ki, OPEC-in üzvləridir. Şimali Afrika nəzər yetirsə, səhra və yarım səhra. Bunlar nə ilə məşğuldurlar? Misir ilə Sudanı vurğulayasız pambıqçılıqda. Ən uzun pambıq lifi Misirdə olacaqdır. Səhra və yarım səhra. Yunluq qoyunçuluğunu vurğulayasın. Dəvəçiliyi vurğulayasın heyvanlarlıqdan ki, onlar nisbətən susuzluğa davamlıdır. Şimalda nə olacaq? Aralıq dəniz var axı. Ona görə orada nə olacaq? Buğda olacaq, arpa olacaq, zeytin olacaq, pambıq olacaq, xurma olacaq, qoyun olacaq, dəvə olacaq, üzüm olacaq, sitrus meyvəçiliyi olacaq, yadınızda qalsın. Yaxşı, zeytun bu Aralıq dənizinə görədir. Yaxşı, Tunisin zeytunu var, Mərakeşin zeytunu var, dünyaya zeytun yağı satır, İspandı, İtalyanı, yaxşı, Yunanistanı, Tunisdi. Yaxşı, bunları vurgulamış olur. Sitrus meyvəçilikdə yenə limondur, narincidir, fevqadır. Bilirsiniz ki, İspaniyada, İtalyada, Türkiyədə bunlar xüsusilə fərqlənir. Bu Aralıq dənizi ölkələrinə xas olan xüsusiyyətdir. Nisbətən irəli olan region buradır. Əsas xalqları ərəblərlə bərbərlərdir. Burada hamısı ərəb ölkələridir. Bax, Mavritaniyada, Mərakeşdə, Əlcəzairdir, Tunisdə, Liviyada, Misirdir, Sudandır. Ham demə neçədən oldu? 1, 2, 3, 4, 5, 6, 7-dən. 7-si də ərəb ölkəsidir. Sami Hami dil ailəsinə aiddir. Yadınızda qalsın. Bu belə. Gəldi Afrikanın qərbinə. Afrikanın qərbində bax, Uqandadır, Nigerdir, bir də Malidir. Bunların çıxışı yoxdur. Bax, bir də göstərəm. Malinin, Uqandanın, Nigerin, Atlantik okeana çıxışı yoxdur. Qalan hamısının Atlantik okeana nədir? Çıxışı var, bunu da unutmayın. Deməli, Afrikanın qərbində, bayaqlarım dedim, kakao var. Şərqində nə var idi? Qəhvə. Zaten qəhvənin vətəni idi, Efiopiya, düzdür, indi deyəcək yox. Qərbində nə var? Kakao. Yadınızda qalsın ki, qərb qığını tutmazda maqnetin müsbət tərəfləri bir-birini tutmadığı kimi, qərbdə qığla başlayan qəhvə olmaz. Qərbdə kakao, şərqdə qığla başlayan qəhvə. Aynı olur, belə nəyəsə yadınızda saxlamağa çalışın. Liberiya var, Panama var. Şey, ucuz bayraq birisi. İnkişaf etmiş ölkələrin gəmilərini öz bayraqları altında üzdürürdülər. Ha, buradan bu Liberiyanı deyirik. Deməli, Liberiyada ucuz bayrağı vurgulayacaq Ramışın qərbində. Liberiyada dəmir filizini vurgulayacaq. Gvineyada deməli, vurgulayacaq. Nəyi? Boksidi vurgulayacaq. Dəmir filizini vurgulayacaq. Bilirsiniz ki, Afrikanın qərbi, nətər deyirik, belə göstər buranda, bax. Braziliya, Qərbi Afrika, Avstraliya deyəndə dəmir filizi deyirdim. Karib özəsi, Qərbi Afrika, Avstraliya deyəndə boksit deyirdim. Yəni, Qərbi Afrikada həm dəmir filizi var, həm də nə var? Boksit var, bunları yadda saxlayın. Liberiyada ucuz bayrağı da yadınızda saxlayın. Sonra babı Nigər var, ha Nigər, okeana çıxışı olmayan Nigər, Niamey olan paytaxtı, Nigər yox. Nigərdə uran var, yadınızda saxlayın. Yaxşı, Nigərdə uran var, onu yadınızda saxlayın. Qərbi Afrika üçün. Ən geri qalmış hissəsi Mərkəzi Afrikadır. Bax, nə bilim burada Çadda, Mərkəzi Afrikadır. Bax, bunlar bədbəxt günündə olanlardır. Bunlar ən geri qalmış. Nisbətən Babatı Kongo Demokratik nə idi? Respublikasıdır ki, içində bir balaca Babatı yaxşısı nədir? Kongo Demokratik Respublikasıdır. Şərqi Afrikadan danışanda burada maraqlı bir iki dənə şey var. Onlara vurgulayarıq. Gələk Cənubi Afrikadan bir dənə söz deyim. Burada əsasən güc düşür nəyin üstünə? Ümumiyyətlə, Güney Afrikadır bura. Burada əsasən almazı deyəsiniz. Burada əsasən
uranı deyirsiniz, qızılı deyirsiniz. Sonra deməli şeydən Cənubi Afrikadan nə yadınızda saxlayın bir də? Türkmenistan'da, İran'da, Afganistan'da, bir de Namibya'da Qaragül qonşuluğu demişdik. Qaragül qonşuluğu demişdik. Bax bura bura üçün onu da yadınızda mənim saxlayın. Sonra bax nə demişdim? ABŞ, Argentina, AAC bir de mi? ABŞ, Argentina, Zar bir de Meksika. Qarğıdalı satır dünyaya. Şey, Zara qarğıdalı da deyəsən, Zara taxıl da deyəsən. Zarda donuzçuluq olacaq, forma deyilə, problem yoxdur, yaxşı. Şəkər çuğunduğu da deyilə Zara, heç bir halda problem olmaz. Yaxşı, üzümü varsa şərabçılığı, Zara inkişaf etmiş ölkədir. Yəni, Zar vəhşidir bir sözlə. Nə istəyirsən Zara deyilə, özə təbii artımın ikinci tipi olan ölkədir Zara. Afrikanın şərqində bir iki dənə taktik gediş deyəcəm. O taktik gedişi bilərsən belə dayan. O belə dayan. Belə, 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 belə. O belə dayan. Yaxşı. Belə tut. Əsasən görsənsin də Afrikanın şərqi. Buranı tut belə. Biraz yaxınlaşdır. Deməli bax, Efiopiya, Kenya, Uganda. Görürsünüz, bax diqqətlə baxın. 3 dənə. Görürsən nətər göstərdim. Efiopiya, Kenya, yaxın durun, şuradan baxın. Efiopiya, Kenya, Uganda. Bak, üçü de birbirinin yanında da belə. Düzdür. Efiopiya, Kenya, Uganda deyəndə deyirsən ki, ay müəllim, bura qəhvədir. Qəhvənin vətəni zaten Efiopiyaydı da, oradan yadınızda qalacaq. Efiopiya, Kenya, Uganda deyəndə nə deyəsiniz? Qəhvə deyəsiniz. Yaxşı? Hə? Donub. Heç nə olmaz, donusu zaten çəkir də bu. Efiopiya, Kenya, Uganda deyəndə dedim nə deyəsiniz? Qəhvə deyəsiniz. Tanzaniya, gəl belə deyək, bax. Uganda, Kenya, Tanzaniya deyəndə pambıq deyəsiniz. Bax, belə deyək. Efiopiya, Kenya, Uganda deyəndə qəhvə. Uganda, Kenya, Tanzaniya deyəndə pambıq deyəsiniz, sizal deyəsiniz. Lifli daha, ikisi də liflidir. Sizal da liflidir, pambıq da liflidir. Aydın oldu. Bir də deyirəm bax. Efiopiya, Kenya, Uganda deyəndə nə deyəsən qəhvə? Bir də gəldin indi buradan üz aşağı. Efiopiyanı unudursan. Uganda, Kenya, Tanzaniya deyəndə nə deyəsən pambıq. Yuxarıda da Misirdən Sudanı neynəmişdik? Vurgulanmışdır sizin üçün. Bax, Somali ilə Cibut üçün qaramal deyəsiniz. Somali ilə Cibut üçün nə deyəsiniz qaramal deyəsiniz. Bir də yadınızda nəyə saxlayın? Efiopiya ilə. Bir də rəsim burax. Efiopiya ilə Tanzaniyanı deyəndə göndəri deyin. Yaxşı. Bax, bir də deyirəm. Efiopiya, Tanzaniya deyəndə göndəri deyin. Efiopiya, Kenya, Uganda deyəndə qəhvə deyin. Uganda, Kenya, Tanzaniya deyəndə pambıq deyin. Misir, Sudan deyəndə pambıq deyin. Kenya deyəndə gülçülük deyin. Tanzaniya deyəndə quzulgül deyin. Tanzaniya deyəndə Çəltik deyilir. Tanzaniya deyəndə şəkər qamışı deyilir. Seyşel adaları deyəndə ədviyyat deyilir. Yaxşı. Madagaskarda, Misirdə çəltik deyilir. Yadda saxlayın. Şimalında ərəblərlə bərbərlər yaşayır. Cənubunda, Ekvatorda pigmeylər yaşayır. Cənubunda buşminlər, potentotlar yaşayır. Madagaskarda malagasilər yaşayır. Qərbində Xansa, Yoruba, Fulbe, İbo tayfaları yaşayır. Sonra bu Afrika ilə bağlı bir də sizə nə deyim? Bax, Aralıq dənizindən Qvineya körfəzinə qədər bir trans-səhra magistralı var. Bir də Atlantik okeandan Hind okeana qədər uzanan Lagosdan gəlir hara qədər? Deməli, Lagosdan gəlir Keniyaya qədər. Düzdür, Mombasiya qədər bir dənə belə bir magistral var. Atlantiklə Hindi birləşdirən. Lagos'dan Mombasiye kadar ne deyip gelmiş olur. O şimdi böyle. Nefesim kesildi. Mende kifayet eder. Önemli. Yani bu üç tane materikin hem fizikisi hem iktisadisi ne? Danışmanı göstərdim. Qoy bir dənə şey deyək daha.